Bugün saat 15:44 radələrində təcili tibbi yardım avtomobili ilə İsmayıllı rayon ərazisində Babadağ dağında köməksiz vəziyyətdə qalan 3 nəfər, Xudavirdiyev Niyyət Vüqaroğlu, Xudavirdiyev Ağa Aqiloğlu və qardaşı Xudavirdiyev Emil Aqiloğlu İsmayıllı rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Təbibdən bildirilib ki, hər üç şəxsə də bədəninin müxtəlif nahiyələrində yumşaq toxmaların əziyi və sıyrıntıları diaqnozu qoyulub. Həkimlər tərəfindən ilkin tibbi yardım göstərilib, vəziyyətləri qənaət bəxş olub. Hər birinin vəziyyəti qənaət bəxş olduğu üçün xəstəxanada yatmaqdan imtina ediblər və yazılı iltizam yazdıqdan sonra ambulator müalicə üçün evə buraxılıblar.